وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا ila yevmiddin. Amma ba'd. Değerli mühterem kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası ve bereketi olsun. Aziz kardeşler, en birinci Allah Teala'ya sonsuz hamd senalar, dualar olsun ki bizleri böyle bir güzel hayırlı mecliste toplayıp bizleri müvaffak edip ilim öğrenmeye, ilim meclislerinde iştirak etmeye, hakikaten de ilim meclisleri Allah yanında en hürmetli, en faziletli, en üstün meclislerdir. Allah Teala ilim meclislerinde iştirak edenleri affedir, bağışlayır. İlim meclisleri meleklerin gelip iştirak ettiği meclislerdir. Meleklerin gelip iştirak ettiği, kulak astığı meclislerdir. Allah Teala ilim meclislerine öz rahmetini, merhametini indirir. Emnamanlık, sükunet, rahatsızlık bürüyür hemin meclisi. İlim meclislerinde iştirak edenler ile Allah Teala övünüp fəxr edir. Allah Teala oradakılara istediklerini verir. Dua ettiklerini onlara əvəzsiz bəxş edir. Ona göre de insan daima ömrünün, gününün müəyyən bir hissəsini elmə sərf eləməlidir. Elm məclislərinə gəlib gedməlidir. Əlbəttə bizim həyatımız təkcə yəni bir ibadətdən üzərində deyil. Yəni müsəlman tohidi yaşamalıdır. Allah Teala'ya ibadət edib ona heç bir şey şərik qoşmamalıdır. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olub bidətlərdən çəkinməlidir. Ondan sonra gündə 5 vaxt namazın qılmalıdır, Ramazan ayında orucun tutmalıdır, sədəqələr verməlidir, Allaha çoxlu dualar etməlidir, zikirlər eləməlidir, Quran oxumalıdır, bütün bu xeyirli işləri eləməlidir, məscidə gedib gəlmək. Hamısı bunlar müsəlmandan tələb olunandır. Eləcə də, yəni elm öyrənmək, elm məclislərinə gəlib gedmək, orada iştirak eləmək, bu niməti qoruyub saxlamaq. Bu da Allah Taala'nın bizə olan asanlığıdır. Yəni, mahiyyət yönündən rahat, asan əməldir. Rahat, asan əməldir. Amma savabı, mükafatı böyüdür. Savabı, mükafatı böyüdür. Allah Teala hələ saydığımız 5-6 fəziləti elm məclisinə verir. O qədər hədislər var ki, elm məclislərinə gəlib iştirak eləmək barəsində, elm öyrənmək haqqında, dərslərdə, halqalarda iştirak eləmək, yəni insan onu bir dərsə, iki dərsə keçib qurtara bilməz. Ona görə də dəyərli qardaşlar, öz həyatımızda bilməliyik ki, elmi öyrənmək ən vacib, ən yüksək olan ibadətlər arasındadır. Fərz namazlar, gündə 5 vaxt namaz, ondan sonra gəlir elm öyrənib, elm tələb etmək. Dəyərli qardaşlar, bugün Allah Teala'nın müvəffəqiyyəti ilə Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin ədəb mövzusunda, əxlaq mövzusunda çox fəzilətli və şərafətli bir hədisini oxuyacaq. Hədis müminlərin anası Ayşə radiyallahu anhədən rəvayət olunur. Ayşə radiyallahu anhə bildiyimiz kimi Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin həyat yoldaşlarındandır, zövcələrindəndir, müminlərin isə analarındandır. Ən fəzilətli bu ümmətin ən üstün qadınlarından biridir. Allah Teala Qur'an-ı Kerimdə Əl-Əhzab surəsində buyurur ki: "Ən-nəbiyyu əvlə bil-mü'minin min enfusihim və əzvacuhu ummahatuhum." Peyğəmbər möminlərə onların canlarından da daha əziz, daha üstündür. Yoldaşları isə müminlərin analarıdır. Ayşə radiyallahu anhə də Allah Teala'nın 7 qat səmadan da yuxarıda təmizə çıxardığı, doğruluğunu təsdiqlədiyi
günahsız iffetini koruyan bir kadın olmasını təsdiqləyib sübut edən fəzilətli qadındır. Allah Teala onu 7 qat səmadan da yuxarıda təmizə çıxardı. O vaxt ki, o münafiqlər Mədinədə ona böhtən atırlar, haşa zina etmək iftirası atırlar, Allah Teala onu 7 qat səmadan da yuxarıda təmizə çıxardır. Onun haqqında ayələr nazil edir. Ən-Nur surəsində 10 ayə ard-arda Allah Teala orada buyurur ki, Ayşə o günahdan Allah korusun uzaqdır, məsumdur, ona böhtən atırlar. Ona böhtən atanlar da yalnız dünyaların və ahirətlərin ziyana zərərə salırlar. Hafizə Zəhəbi Rahiməullah buyurur ki, mütləq şəkildə bu ümmətin ən elimli qadını Ayşədir. Ən elimli, ən savadlı qadını Ayşədir. Peyğəmbər sallallahu aleyhi və səlləmdən 2000-dən çox hədis rəvayət edib. 2000-dən çox hədis rəvayət edib. Elmin, Quranın, sünnənin, şəriətin Peyğəmbər sallallahu aleyhi və səlləmdən götürülüb sonraki nəsillərə ötürülməsində müstəsna rol oynayan şəxsiyyətlərdəndir. Allah Teala ondan razı olsun. Atası isə Əbu Bəkr As-Siddiq radiyallahu anhudur. Abdullah ibn Amr ibn As radiyallahu anhümə bir gün Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, ya Resulallah, eyyün nəsi əhabbu ileykə? Hansı insan sənə daha sevimlidir? Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Ayşə, mənə ən sevimli olan insan o da. Deyir ki, ve minər ricəl, bəs kişilərdən kimdir sənə ən sevimli olan insan? Deyir, Əbuhə, atası. Demir Əbu Bəkr əs-Siddiq, deyir ki, Əbuhə, onun Ayşənin atası. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin ona olan məhəbbətini, sevgisini göstərirdir. Rəvayət eləyir ki, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem demiştir. Ehabbul e'mali ilallahi edvamuha ve inqalle. Allah'a en sevimli olan emeller az olsa bile devamlı olan emellerdir. Az olsa bile kemiyetse, miqdarca az olsa bile lakin devamlı olan emellerdir. Bu Allah subhanehu ve teala'ya en sevimli olan əməllərdir. Demək, Məsruq rahiməhullah tabiunların imamlarındandır. Deyir, gəldim bir gün Ayşənin yanına, ondan soruşdum ki, Eyyül əməli kənə əhəbbə ilə nəbiyyi sallallahu aleyhi və səlləm. Allah nəbisi sallallahu aleyhi və səlləmə ən sevimli olan əməl hansı əməl idi? Ayşə radiyallahu anhə deyir ki, əddəimu, davamlı olan əməllər. Allah nəbisi sallallahu aleyhi ve sellem en sevimli olan əməlləriydi. Sonra deyir, mən dedim, mətə kənə yəqumu, Allah nəbisi sallallahu aleyhi ve sellem gecə nə vaxt oyanardı? Ayşə radiyallahu anhə deyir ki, kənə yəqumu idə səmiə sarixə. Allah nəbisi sallallahu aleyhi ve sellem xoruz banlayan zaman yuxudan oyanardı, gecə vaxtı. Demək, əz qardaşlarım, hər iki hədisi də cəm edən zaman görürük ki, az olub, davamlı olan əməllər həm Allaha ən sevimli olan əməllərdir, həm də Peyğəmbər sallallahu aleyhi və səlləmə ən sevimli olan əməllərdir. Allaha sevimli olan, sonra nəbisi Muhammed sallallahu aleyhi və səlləmə sevimli olan əməl o qədər fəzilətli, o qədər üstün bir əməldir. Gərək insan mütləq buna diqqət yetirsin. Bunları həyatında tətbiq eləməyə çalışsın. Ona görə ki, həmin əməl həm Allaha daha sevimlidir, həm də nəbisi Muhammed sallallahu aleyhi və səlləmə daha sevimlidir. Allah Teala bizləri xeyirdə yarışmağa çağırır. Çoxlu ayələrdə xeyirli iş görməkdə bir-birimizlə yarışmağa. Ondan sonra az olsa belə xeyirli əməlləri, salih əməlləri gecikdirməməyə. Ondan sonra insanın yəni Allah yanında mərtəbəsinin, dərəcəsinin artmağına səbəb olan işin heç də çox iş yox, çox əməl yox, amma davamlı olan əməllər olması çox ayələrdə bizə buyurulur. Məsələn, Allah Teala buyurur ki, وَسَارِعُوا اِلَى مَغْفِرَةٍ مِنْ رَبِّكُمْ وَجَنَّتٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْعَرْضُ اُعِدَّتْ لِلْمُتَّقِينَ Rəbbiniz tərəfindən bağışlanmağa və
ərazisi göylər ilə yer boyda olan cənnətə tələsin. Can atın. Ora çabalayın. Allah Taala o cənnətləri müttəqilər üçün, Allahdan qorxanlar üçün hazırlayıb. Salih əməl sahibləri üçün. Allah Taala başqa ayədə buyurur ki, "Fəstəbiqul xeyrat." Xeyir əməllərdə bir-birinizlə yarışın. Xeyir əməllərdə yarışmaq möminlər arasında icazəlidir. Allah Taala'nın savab verdiği əməllərdəndir. Allah Taala buyurur ki, peyğəmbərləri haqqında innahum kanu yusari'un fil khayrat. Həqiqətən də onlar peyğəmbərlər xeyir əməllər etməkdə bir-birləri ilə yarışan şəxslər idilər. Onlar bir-birləri ilə yarışırdılar xeyir əməllər etməkdə. Allah Taala buyurur ki, وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسُ الْمُتَنَافِسُونَ Qoy, yarışmaq istəyənlər, bir-biri ilə yarışmaq istəyənlər, bir-birinə üstünlük sağlamaq istəyənlər xeyr əməllərdə yarışsınlar. Xeyr əməllərdə bir-birini ötməyə, üstünlük sağlamağa çalışsınlar. İnsan, məsələn, kimisə ötmək mi istəyir, kimisə qabaqlamaq mı istəyir? Onu xeyr əməllərdə etsin. Yaxşı salih əməllərdə etsin. Beləcə onun imanı sadiqləşir. Doğru iman sahibi olur. Allah Taala onda yəqinliyi artırır. İnsan az olsa belə davamlı əməlləri eləyəndə tənbəllikdən xilas olur. Ondan sonra hüzüntüdən xilas olur. Az əməldir, lakin davamlı onu eləyir. O onun sabit qalmağına, ondan sonra Allah'ın dinində möhkəm qalmağına gətirir, səbəb olur. O insan ki, görürsən bir gün, iki gün ibadətlərdə olduqca çox çalışır. Çox çalışır, lakin üçüncü, dördüncü, beşinci gün artıq ortada heç nə yoxdur. Yəni, bunda xeyir yoxdur. Yəni, sən çox eləyib, tez dayanazsansa, az elə, davamlı elə. Az elə, davamlı elə. Əgər çox eləyib, çoxlu əməllər eləyib, bir neçə gün içərisində dayanazsansa, bu Allaha sevimli olan deyil. Allaha sevimli olan odur ki, az elə amma davamlı o əməl səndə olsun. Ona görə də, yəni Tabiunun şeyxlərindən Məsruq İbnül Əcdə rahimahullah müminlərin anasından soruşanda Ayşə radiyallahu anhə buyurur ki, Allaha və Rasuluna ən sevimli olan əməl daimi olan yəni əməllər idi. Məsələn, insan bir əməli götürür. Fərz edək ki, duha namazı. Duha namazı ən fəzilətli, ən üstün namazlardan biridir. Barəsində xeyli hədislər var. Rükətlərinin sayı 2 rükət, 2 rükət, 2 rükət, 2 rükət, 8 rükətə qədərdir. İnsan görürsən ki, bir gün, iki gün 8 rükət hamısını qılır. 8 rükət hamısını ard-arda qılır. Amma 3-cü, 4-cü, 5-ci günü isə duha namazını tərk edir. Bu mu daha yaxşıdır? Yoxsa hər gün qılıb 2 rükət qılmaq mı daha yaxşıdır? Əlbəttə ki, hər gün qıl, amma 2 rükət qıl. Bir gün, 2 gün qılıb 8 rükət qılarsansa, 1-2 gün olacaqsa vaxtı, hər gün qıl, amma 2 rükət belə olsa, o namazı tərk eləmək. Sədəqə. Görürsən ki, insan bir gün, iki gün çox böyük məbləğdə sədəqələr verir. Əlbəttə, yaxşı işdir, xeyir əməldir. Amma 3, 4, 5 sədəqə verməyi tərk edir. Hə, çox verib, tez dayanacaqsansa, az olsun, davamlı olsun. Hər gün bir xurma ver, amma hər gün ver. Hər gün bir manat ver, amma hər gün ver. Ola bilsin 20-20 verəsən, amma 3-cü, 4-cü günə qalmayacaq. Və orada xeyir yoxdur. Bir gün, iki gün oldu, 3-4-5 tərk edin. O 3-4-5-də qaldın, sən xeyirsiz, faydasız. Amma az elə, həmişə elə. Az elə, həmişə elə. Digər ibadətlərdə. Yəni, burada təkcə namazdan, sədəqədən getmir. Gecə namazlar da bura daxildir, zikirlər də bura daxildir. Quran oxumaq da bura daxildir. Məsələn, görürsən ki, insan götürür Quran-ı Kərimi, bir gündə bir cüz oxuyur. Səhərsi gün oxumur. Üçüncü gün yenə oxumur. Yəni, bu, burada ikinci, üçüncü günləri xeyri tərk elədi. Və
birinci günü o şekilde çok ibadet eləməyi səbəb oldu ki, ikinci, üçüncü günleri Quransız qaldı. Halbuki her gün iki vərəq oxsaydı, her gün oxuyardı. Üstelik o iki yavaş yavaş olacaq idi üç. Üç yavaş yavaş olacaq idi dört. Yavaş yavaş. İnsan xeyirleri de pillə-pillə qalmalıdır. Görürsən ki, orada çoxlu xeyirlər var. Ona çatmaq üçün gərək pillə-pillə gedəsən. Addım ba addım. Yəni, əvvəlcə iki rükət qıl duhanı, bundan möhkəmlənəndən sonra keç dörd rükətə. Dörddə möhkəmləndin, keç altı rükətə. Sədəqədə həmsinin. Bir verdin, bir verdin, yavaş yavaş möhkəmlən, bunu sabitləşdir. Ondan sonra keç ikiyə. Ayşə radiyallahu anhə buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir əməldə güclənib, sabitləşdikdən sonra keçərdi növbəti əmələ. Bir əməldə ki, gücləşirdi, sabitləşirdi, sonra keçirdi, demək, növbəti əmələ. Və bu da səbəb olurdu ki, o əməl qalırdı, o maya yerində, sonra üstünə təzə qoyurdu və o həm maya, həm də təzə iki qat xeyir olurdu. Ona görə, dəyərli qardaşlar, yəni insan çox eləyib, az eləməkdənsə, az eləsin, davamlı eləsin, bu daha yaxşıdır. Həmçinin yəni, insanları əksər yoran şeylər bidətlərdir. Yəni, insanı bidət kimi yoran ikinci bir iş yoxdur. Daş daşsa, dəmir daşsa, bidətlərdən yorulduğu qədər yorula bilməz. İnsanlar bidətə nə üçün düşür? Bidətə onun üçün düşür ki, ya sünnəyə qarşı qəlbində nifrət var, kin-kudurət var, sünnə orada var, səhih hədislər var, amma qəbul eləmir. Öz müəlliminin, öz şeyxinin, öz aliminin sözünü daha üstün götürür və gedir ora. Bu, əlbəttə, ən azğın, ən zəlalət yoldur. Ən bu haqda nə qədər Allah Taala Quran-ı Kerimdə hədəliyir o insanları. Ya da ki, niyyəti gözəldir. İstəyir ki, Allah üçün çalışsın, amma bilmir. O çalışma, Allah üçün görülən iş, o şəriət nə tərdir, xəbəri yoxdur. Bilməməzlikdən gedir düşür o bidətə. Hər halda, hər ikisində də yorulur, əldən düşür. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, kim bizim buyurmadığımız kimi əməl edərsə, o əməl qəbul olunur. Mütləq şəkildə o əməl qəbul olunmur. Hətta sahibinin niyyəti Allah üçün olsa belə. Niyyəti Allah üçün olsa belə. Sizə bir hadisə danışım. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin zamanında bir nəfər şəxs qurban bayramı günü qurbanın namazdan qabaq kəsir. Qurban bayramı günü qurbanın namazdan qabaq kəsir. Niyyəti o olur ki, namazı qılıb qurtarandan sonra ehtiyat sahiblərinə, kasıblara əti ən birinci mən aparım verim. Acları ən birinci mən doyuzdurum. Fağır fuqaranın qapısın, qurban bayramı əziz gündə mən birinci döyüm. Gözəl niyyətdir, elə deyirmə? Ən əzəmətli, ən fəzilətli əməllərdəndir. Və qurbanın kəsir namazdan qabaq. Xəbər gəlir, Allah Resulü Muhammed sallallahu aleyhi ve selləmə çatır, artıq cəhamat namazı qılıb qurtarıb, Peyğəmbər sallallahu aleyhi ve selləm həmin şəxsə deyir ki, sənin kəsmiş olduğun o qurbanlıq ət adicə ətlər kimidir. Qurban hökmü sayılır. Adicə ətlər kimidir. Ona görə ki, birinci namazı qılmalısan, sonra qurbanı kəsməlisən. Fəsalli li rabbikə və nəhər. Rəbbin üçün namaz qıl və qurban kəs. Bizim bugün ilk görəcəyimiz iş namaz qılmaqdır. Namazı qılıb qurtardıqdan sonra isə gedib qurbanlarımızı kəsəcəyik. Kim qurbanın namazdan sonra kəsmişsə, artıq o savabı mükafatı götürmüşdür. Kim də qurbanı namazdan qabaq kəsibsə, onun kəsmiş olduğu heyvanın əti adicə ətlər kimidir. Həmin kişiyə də deyir ki, sənin kəsmiş olduğun qurban adicə ətlər kimidir. Niyyət gözəldir, istək var, amma əməl sünnədə gəldiyi kimidir. Əməlin qəbul olunma şərtlərindən biri var, Allah rızası var. Amma ikinci yoxdur deyə əməl qəbul olunmur. Gələ bu iki şərt bir yerdə olsun. Abdullah İbni Məsud radiyallahu anhu məşhur sahabələrdəndir. Ən elmli. Daxil olur məscidə,
Görür ki, insanlar halka var, dairevi eyleşirler. Her dairenin de başında bir nefer şəxs var. Deyir ki, 100 dəfə Subhanallah deyin. Cemaat da başlayır 100 dəfə Subhanallah deməyə. Her dəfə Subhanallah deyən zaman daşların birini götürüp koyurlar qırağa. Məsələn, daşlar burada 100 dənə toplanıb. Subhanallah deyirlərmiş, daşın birini koyurlarmış ora. Subhanallah deyirlərmiş, daşın birini koyurlarmış ora. Sonra həmin o halqanın başçısı deyir ki, 100 dəfə Elhamdülillah deyin. Cemaat başlayır daşlarla zikr eləməyə Elhamdülillah. 100 dəfə Allahu Akbar deyin. Cemaat başlayır zikr eləməyə, daşlarla 100 dəfə Allahu Akbar deməyə. Abdullah ibn Mes'ud radiyallahu anhu onlara deyir ki, siz nə edirsiniz, nə işlə məşğulsunuz? Onları soruşturur, dindirir. O cemaat deyir ki, ey Abdullah ibn Mes'ud, Allahı zikr edirik. Allahı xatırlayıb onu yada sallıq. Zikir, Allahı xatırlamaq, Allahı yada sallamaq ən üstün, ən fəzilətli ibadətlərdən biridir. Niyyətləri Allaha zikir eləməkdir, Allaha xatırlamaqdır. Abdullah ibn Mes'ud radiyallahu anhu onlara demir ki, hə, nə gözəl, işinizdə olun, Allah qabul eləsin, sizə mani olmuyor. Görün nə deyir. Siz Peyğəmbər sallallahu aleyhi ve sellemin, Abu Bakr'ın, Ömer'in, Osman'ın, Ali'nin, sahabelerin etmediği bir əməli edirsiniz. Onlar mı doğru yolda idilər? Yoxsa siz azmış və zəlalət yoldasınız? Onlar mı doğru düzgün əməl edirdilər? Yoxsa siz azmış və zəlalət yoldasınız? Bunlar da necə desinlər ki, biz doğru yoldayıq? Desə ki, biz doğru yoldayıq, onda sahabələr azmış və zəlalət yoldadırlar. Desə ki, biz azmış və zəlalət yoldayıq, onda yəni, bu xüsrandır, ayıbdır, biabırsılırdır. Bunlar deyirlər ki, bizə gəldikdə isə əslində biz, başlayırlar belə, biz deməyə. Hə, biri deyir ki, biz xeyir istəyirik, ona görə bu işi görürük. Biz xeyir istəyirik, ona görə bu işi görürük. Abdullah ibn Mes'ud onlara deyir ki, o qədər xeyir istəyənlər olub ki, amma ona çata bilməyib. Siz Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrin etmədiyi bir əməli eləyib, xeyir qazanacağınızı zənn edirsiniz. Belə eləməkdənsə oturun günahlarınızdan danışın. Cahillüyünüzdən danışın. Belə daşlarla zikr edib Subhanallah, Elhamdülillah, Allahu Akbar deməkdənsə bu bidətlə oturun günahlarınızdan danışın. Allah Teala günahı etiraf eləyəni bağışlayır, əff edir. Mən sizə zəmanət verirəm ki, oturub günahlarınızdan danışmağınız, cahiliyyə həyatından danışmağınız sizin savablarınızdan heç nə əks edib azaltmayacaq. Amma belə elədiyiniz müddətsə haram içindəsiniz. Savablarınız, günahlarınızdan demək azalır. Yaxşı cəmat, o cəmat, oradakılar sahabənin, alimin, imamın sözünü eşidir, elm əhlinin sözünü eşidir, cavab eşidilir. Sahabeyi, Abdullah ibn Mes'ud'i Peygamber sallallahu aleyhi ve sellem diyor ki Kur'an'ı 4 nəfərdən öyrənin. Muaz ibn Cəbəl, Ubey ibn Ka'b, Səlimin mövlası, demək, Səlimin mövlasından bir de Abdullah ibn Mes'ud'dan. Əziz qardaşlar, o sahabənin sözünü dəyişdirmirlər. O sahabənin nəsiyyətinə qulaq asınlar. Bəzən bizə qəribə gəlir. Qardaş, gedib deyirəm, qəbul eləmirlər. Başa sallam, bidət əhlin, mənə qulaq asmırlar. Təəccüblənmə. Onlar sahabiyə qulaq asmadılar. Onlar Abdullah ibn Məsuddan deməkdən ki, tövbə eləyirəm, səhv eləmişük, xata eləmişük deməkdən dıdığım dıdıqdır. Tutub yolu gedirlər. Yaxşı, həmin o daşlarla zikr edən insanlar, aqibətləri Nahavənd döyüşündə xavaricilərin cəsədləri arasında tapılır. Daşla zikirdən gör hara gəldi çıxdı. Xavariz zəlalətinə. Bu cür, yəni, insanın yəni, bidətdə çox çalışması sünnədə az olmağı ondan xeyir edir. Sünnədə az olmağı, az olsun, sünnə ilə olsun, çox olub bidət olmaqdan xeyirli və dəyərli və faydalıdır. Hər halda sən xeyir içərisindəsən. Amma bidətlə, əməl eləsən, hətta niyyətin Allah üçün olsa belə. O əməli ixlasla, Allaha etsin belə,
bidətlənirsən deyə səndən qəbul olmayacaq. Həm o bidət qəbul olmayacaq, həm də Peyğəmbər s.ə.v. deyir ki, onu eləyən şəxs rədd olunub, tərk olunacaq. Məsruq İbn-i Əcdə rahiməhullah sonra soruşur ki, Peyğəmbər s.ə.v. gecə nə vaxt oyanardı? Ayşə radiyallahu anhə deyir ki, xoruz banlayan zaman. Dəyərli qardaşlarım, xoruz adətən yəni doğru fəcr vaxtında, doğru fəcr vaxtında başlayır banlamağa. Sübhə yaxın vaxtda. Sübhə yaxın vaxtda, gecənin axırında başlayır banlamağa. Və o vaxtlar da ən əfsəl, ən üstün vaxtlardır, ən fəzilətli vaxtlardır. Allah Taalanın dünya səmasına indiyi vaxtdır. Allah Taalanın duaları ən çox qəbul etdiyi, ən çox insanları bağışladığı, ən çox istəyənlərin istədiyini verdiyi vaxt. Həmin vaxtda Allah Taala çoxlu ibadətlər yazıb. Gecə namazı yazıb, 8 rükət, vitr namazı yazıb, 3 və ya 5 rükət, Quran oxumaq yazıb, dua eləmək yazıb, Allahdan istəmək yazıb, Allahdan istiğfar eləyib bağışlanma istəmək yazıb. Hamısı bunlar gecənin içərisində olan növ və növ ibadətlər. Allah Taala Quran-ı Kərimdə Rəhmanın əsl bəndələri haqqında danışarkən deyir ki: "Və ibadur Rəhmanəllezîne yemşûnə aləl-ardı havnə və izə xâtəbəhumul cəhilûnə qâlû selâmə." Rəhmanın əsl bəndələri o şəxslərdir ki, yer üzərində təvazökarlıqla gəzirlər. Yəni, təkəbbürlü yox, təvazökarlıqla gəzirlər. Cahillər onlara bir söz atanda, onlara əssəlamu aleykum deyib keçirlər. Sonra uca Allah buyurur, وَالَّذ۪ينَ يَب۪يتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا Onlar gecələrin səcdədə, qiyamda rükuda keçirdilər. Gecə ibadətlərdir. Rəhmanın əsl bəndələri. Allah-u Teala bir başqa ayədə buyurur ki, demək, kanu qalilan minan leyl ma yahcaun ve bil asharihum yastaghfirun. Onlar gecənin bir hissəsini, əsl möminlər yatırlar, bir hissəsini qalxıb namaz qılırlar və sübh çağı, yəni o sübhə az qalanda, namaza az qalan vaxtları otururlar, ancaq istiğfar edirlər. Estağfirullah, Rabbi ighfirli, estağfirullah ve etubu ilə. Allahım məni bağışla və tövbəmi qəbul et. Axır dəqiqələri ayırırlar nəyə? İstiğfara. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki: "İnne fil cenneti gurafen yura zahiruha min batinha ve batinuha min zahiriha." Cennette elə otaqlar var ki, onların çölü içərdən, içərisi də çöldən görsənir. Şəffafdır otaqlardır. Çöl içərdən görsənir, içəri də çöldən görsənir. Sahabələrdir ya Resulullah, bu otaq kim üçündür? Yəni hansı əməl sahibləri üçündür? Şəxslərdən söhbət getmir orada. Hansı əməl sahibləri üçündür? Peyğəmbər sallallahu əleyhi və səlləm burada buyurur ki, bu otaq yemək yedirdən, kiməsə yemək yedirdən, su içizdirən, xeyrxahlıq eləyən, cəmaatla salamlaşan, bir də insanlar yatanda qalxıb namaz qılan. Allah Taala bu otağı olarsın hazırlayın. Bəli, ona görə də əziz qardaşlar, indi biz qış fəslindəyik artıq. Gecələr kifayət qədər uzunayıb, hələ biraz da uzunayacaq inşallah. Həmişə gecədən qalxaq, bir saat, saat yarım, nəyə gücümüz çatır? Yarım saat hətta özümüzü belə ibadətə. Bir sıxıntın mı var? Əliyə qaldır, dua elə. Allahın səni bağışlamağını mı istəyirsən? İstiğfar elə. Namaz qıl. Hamısı gecə ibadətləri insanın şərəfin, ləyaqətin, ucalığın artırır. Necə ki, Peyğəmbər s.ə.v. buyurur ki, ad, san, ucalıq, məqam, mövqe, şan, şöhrət gecə namazlarındadır. Allah da Allah onu gecə namazına qoyur. Və digər xəstəliklərin sağalması, üzün, gözün nurlaşması və s. əməllər. Hamısı Allah Taala bunları gecə namazına qoyur. Ona görə dəyərli qardaşlarım, kəmiyyətcə az olsa belə bu cür fəziləti savablı əməllər var. Allaha sevimlidir, sonra da onun Rasulü Muhammed s.ə.və sevimlidir. Biz də bunu özümüzdə tətbiq edib həyatımızda yaşamağa çalışmalıyıq. Allah Taala hamınıza razı olsun. Uca Allah bizləri eşidib faydalanan qullarından etsin. Allah Taala həmd olsun ki, bizi müvəffəq elədi, toplaşdıq və uca Allah bizim belə məclislərimizin sayını daha da artırsın. Allah Taala ölkəmizi əmin-amanlıq içərisində eləsin. Allah Taala xalqımıza hidayət versin. Allah Taala ölkəmizi, ölkə başçımızı qorusun. Allah Subhanahu ve Taala ona
güzel kararlar, güzel hükümler vermeye de yardımcı olsun, onun elinden tutsun. Büyük alimlerimizden Şeyh Salih İbni Fevzan El-Fevzan Hafizahullah buyurur ki, cümle günü minberde hutbe veren zaman, bayram günü minberde hutbe veren zaman, bir de ilim fazilet meclislerinin ahırında ölçe başçısı için dua etmek, bu ümmetin salih seleflerinin yolundan, sünnesinden, emellerindendir. Allah Teala hamınızdan razı olsun. Amin.